Laçın Şuşa Xankəndi istiqamətində nəqliyyatın təminatı sistemi hazırlanır. Bunu Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi yanında Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin sədri Anar Rızaev sektorda qanunvericiliyin təkmilləşdirilməsinə dair keçirilən brifinqdə bildirib. O qeyd edib ki, Qarabağda həm şəhərlər arası, həm də şəhərlər daxili sərnişin daşıma həyata keçirilməsi üçün işlər gedir. Hətta biz artıq müsabiqələr elan etmişik. Bərdə Xankəndi Bakı Laçın marşrutu müsabiqəyə çıxarılıb, müsabiqə qalibləri elan ediləcək və tezliklə fəaliyyətə başlayacaq. Anar Rızaev qeyd edib ki, yeniliklərin tətbiqi böyük qayıdış çərçivəsində işğaldan azad edilmiş ərazilərdə məskunlaşan vətəndaşlarımızın daha keyfiyyətli nəqliyyat infrastrukturu və xidmətləri ilə təmin olunmasına öz töhfəsini verəcək. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi tələbata və hazır olan yol infrastrukturuna uyğun olaraq Bakı-Şuşa, Bakı-Ağdam, Bərdə-Ağdam, Əhmədbəyli, Şuşa, Tərtər şəhəri Talış kəndi, Horadiz-Ağalı, Horadiz-Hadrut, Horadiz-Laçın istiqamətlərində avtobus marşrutları fəaliyyət göstərir. İşğaldan azad olunmuş digər ərazilərdə təhlillər aparılır. Vətəndaşlar yolumuz Qarabağa.az portalında qeydiyyatdan keçərək fərdi minik avtomobilləri ilə Şuşa şəhərinə, Su Qovşan qəsəbəsinə və Laçın şəhərinə səfər edə bilirlər. Fərdi minik avtomobillərində səfər üçün bir sürücü olmaqla maksimum 9 nəfərə icazə alına bilər.